axşamınız xeyir olsun, gününüz uğurlu olsun. Deməli, bu gün Xırdalan şəhərində yeni bir mənzil çəkib sizə təqdim eləyəcəm. Mənzilimiz yerləşir icra hakimiyyətinə, poliklinikaya, 1 saylı məktəbə, 3 saylı məktəbə, avtobus dayanacağına yaxın məsafədə 7 mərtəbəli yaşayışlı binanın 2-ci mərtəbəsindədir evimiz. Orta mənzildir. Orta mənzildir, uqlovoyə düşmür, küncə düşmür. Evimizin qonaq otağıdır. Evimiz təzə təmirdən çıxıbdır. Yüksək səviyyədə təmir olunubdur. Gördüyünüz bu otaq. Görürsüz, belə bir otağımız var. Mənzilimiz 7 mərtəbəli yaşayışlı binanın 2-ci mərtəbəsində yerləşir. 38 kvadrat metrdən ibarət, bir otaqdan iki otağa düzəldilmiş mənzildir. Evimiz tam təmirlidir. Təmirdən sonra evdə yaşayış olmur. Bura evimizin dəhlizidir, görürsüz. Bu giriş qapısıdır. Burada şkaf üçün yer ayrılıbdır. Belə bir gözəl dəhlizimiz var. Xubbanın bir mənzildir. Rahat alıb içində əşya qoyub 350 manatda kirayə vermək olar. Bura isə evimizin sanitar qovşağıdır. Belə bir sanitar qovşağımız var. Çox gözəl təmiri var. Binanın mərkəzdə yerləşir, Heydər Əliyev parkına yaxın məsafədə yerləşir. Bura isə evimizin həm mətbəxidir, həm də kuxna studiya kimi düzəldilibdi. Görürsüz, belə bir. Burdan da balkona çıxış var. Burada artıq əşyalar qoyulubdur hal-hazırda. Belə bir balkonumuz var. Binanın qazı, suyu, işığı, lifti daimidir. Deməli, alıq satqı notarial qaydada aparılacaq qiymət 44500 manatla satışa çıxırdı. Real oluduğu qiymətdə endirim olacaq. Bizə dəstək olmaq üçün kanalımıza abunə olun, videonu bəyənməyi unutmayın. Bu günlük bu qədər.